Neftçalada tanınmış rəssam Nurəddin Nəzərov yol qəzası səbəbindən dünyasını dəyişib. Uzun illər Neftçala Tarix Diyarşünaslıq Muzeyində çalışan rəssam Nurəddin Nəzərov motosikletlə balıq tutmağa gedərkən yol qəzası baş verib. Belə ki, motosikletin qarşısına iri buynuzlu heyvan çıxdığından sürücü idarə etməni itirib. Nəticədə motosiklet aşıb və kuzada olan Nurəddin Nəzərov yıxılaraq ağır xəsarət alıb. O, hadisə yerində dünyasını dəyişib. Qeyd edək ki, Azərbaycan Rəssamlar İttifaqının üzvü olan 65 yaşlı rəssamın dəfələrlə fərdi sərgiləri təşkil olunub. Bakıda qadın sürücü avtomobili işıqfora çırpıb. Yüksək sürətlə gələn avtomobil dönmə əməliyyatını icra etməyə fürsət tapmamış işıqfora çırpılıb.